Salam dostlar, hoş gəlmişsiniz kanalıma. Bir zaman öncədir ki, artıq mən Instagramda postlar edirəm ölkələr barədə mənim üçün maraqlı gələn və sizlərə də paylaşmaq istədiyim faktları yazıram postlarda və fikirləşdim ki, nədən də videolar çəkməyim. Çünki danışdığım və yazdığım hadisələri ya faktları sizlərə göstərə bilərəm videolarda. Və YouTube-da belə videolar çoxdur əslində xarici dillərdə, amma Azərbaycan dilində mənim rastıma gəlməyibdi. Ona görə də fikirləşdim ki, nədən də öz dilimizdə də olmasın belə tipli videolar və daha çox insan bəlkə maraqlı faktlar hansı ölkələr barədə öyrənə bilər. Ona görə də sizdən dəstək gözləyirəm. Necə dəstək? Siz sosial şəbəkələrinizdə, Facebook-da, Instagram-da videoları paylaşa bilərsiniz, ya yaza bilərsiniz, dostlarınıza yaza bilərsiniz, beləliklə də mənə dəstək ola bilərsiniz. Və videonun adından da yəqin ki, anladınız, bu dəfə Finlandiya haqqında maraqlı faktlar sizlərlə paylaşacağım. Fin deyəndə nə ilk ağlama gəlir? Təbii ki, saunalar və 90% finlər həftədə ən azı bir dəfə də olsa saunaya mütləq gedirlər. Və saunaların sayı o qədərdir ki, hətta rekordlar belə qırılar, yəni ən azı bir ailə üçün bir sauna var Finlandiyada. Amma buna baxmayaraq, fillərin sevgisi tək sauna deyil, həm də kofiyədir. Yəni, o qədər kofi içməyi sevirlər ki, bu insanlar, hətta rekordlar belə qırırlar. Yəni, bir adam başına bir il üçün 12 kilogram kofi istifadə edirlər. Yəni, hər bir 7-ci fin gün ərzində ən azı 8-10 fincan kofi içir. Bu ölkənin təbiəti də çox gözəldir və o qədər gözəldir ki, bütün şəraitlər yaradır ki, orada istirahat etmək üçün və çox gözəl, təxminən 190 min gölləri var və hər birini görməyə dəyər. Soruşsanız ki, ən təmiz sular hansı ölkədədir? Sizə deyərəm ki, Finlandiyanın suları ən təmiz su sayılır. Yəni, ölkənin 80% suları çox təmiz su keyfiyyətindədir və hətta onun su resursları ilə bağlı bir komiteti var və illər öncə, bir neçə il öncə onlar Finlandiyanın sularını, su sistemini dünyada ən yaxşı su sistemi kimi qəbul ediblər. Yeni il qabağı təbii ki, Santa Claus-un danışmaq istəyirəm. Laplandiyada məhz hamımızın tanıdığı Santa Claus yaşayır və ona Finca yolu Pukki deyirlər. Əgər düz tərcümə etsə və fakt doğrudursa, fin dilindən tərcümə etsək, o milad eşəyi kimi tərcümə edilir. Yolu Pukki o Karvanturiyada yaşar və hətta onun öz ofisi, poçt adresi var, hansı ki il boyunca işləyir. Hətta bu insanın fin pasportu belə var və orada doğulduğu tarix barədə yazılıb ki, Lap çoxdan doğulub. Finlandiyanın təbiəti o qədər gözəldir ki, dediyim kimi, hətta şimalı şəhərlərinin bir neçələrində marallar belə görmək olur küçələrdə. İlk tanışlıqda finlər çox soyuq və uzaq duran insanlar kimi görünə bilərlər, amma bu soyuqluğun altında çox güvəniləsi və çox ürəyi açıq insanlardır finlər. Bu ölkədə ən yüksək avtomobil cərimələridir, yəni cərimələrin hansısa bir standardı yoxdur və cərimələrin miqdarı insanın gəlirindən asılıdır. Yəni nə qədər çox gəlirin varsa bir o qədər də demək ki, cərimən olacaq. Demək 2002-ci ildə Nokia şirkətinin çalışanı, yüksək maaşlı bir çalışanı 103 min ABŞ dolları miqdarında cərimə ödəyib. Nəyə görə? Çünki bu insan 45 km, saatdə 45 km sürəti ilə avtomobilini sürüb və harada ki yazılmışdı, yəni maksimum 30 km olardı. Yəni orada biraz ehtiyatlı olmaq lazımdır sürətlə. Nokia demişkən belə bir şəhər də var və ilk şirkət 1865-ci ildə Nokia Virta çayının sahilində tikilibdir. Finlər çox patriot olduqlarından daha çox öz ölkələrində istehsal olunan produktları alırlar, məhsulları alırlar, nəinki hansısa bir başqa ölkədən import olunan. 60-cı illərdə Jacqueline Kennedy heç kimə tanınmayan bir fin markasına Marimekko brendindən 7 ədəd don və kostyumlar almışdı. Nə üçün? Çünki o zamanlar seçkilər idi, ABŞ-da seçkilər zamanı idi və iki namizəd var idi, John Kennedy və Richard Nixon. Və o zamanda Jacqueline o paltarlarını, əlbisələrini geyinmişdi, yəni seçkilərdə qalib oldu Kennedy və beləliklə də Marimekko brendi dünya üzrə çox məşhurlaşdı. Finlandiyanın iki dövlətləri var, bir fin dili, bir də İsveç dili və tarixə baxsaz bu iki dövlət bir dövlət olublar. Finlər çox yeniliklər kəşf edən insanlardır. Angry Birds, sauna, Molotov kokteyli, SMS, bunların hamısını finlər kəşf ediblər.
Finlandiyanın velosipedçiləri mütləq başlarında şlemli papaq olmalıdır, yəni qoruyucu papaq. Bu Hollandiyada belə deyil. Sadəcə mən görmüşəm ki, balaca uşaqlara hərdən taxırlar papaqlar, amma Finlandiyada hamıya mütləqdir. Diləşirəm ki, ilk dəfə üçün bu qədər yetərlidir və əgər xoşunuza gəldisə bu tip video istəyirsiniz, davam edin başqa ölkələr barədə maraqlı faktlar, onu mənə mütləq aşağıda yazın. Fikirlərinizi mütləq gözləyəcəm və əgər başqa ölkələrlə maraqlanan dostlarınız varsa, onlarla da paylaşa bilərsiniz bu videonu. Çox sevinərəm və bu dəfə üçün deyirəm hələlik, ya da ki fincə deyim, kuntas.